12. əsr Azərbaycan ədəbiyyatının böyük nümayəndəsi Nizami Gəncəvi və onun ölüməz ədəbi irsi İslam Şərqi Renesansının tərkib hissəsi olmaqla Azərbaycan intibahının da zirvəsi hesab olunur. Və müxtəlif zamanlarda pənc gənc, yəni beş xəzinə və yaxud xəmsə beşlik adlanan onun bu ölüməz yaradıcılığı poemaları artıq əsrlərdir ki, dünya şərqşünaslığının, nizamişünaslığının əsas tədqiqat mərkəzi hesab olunur. Elə bu məqsədlə də 1941-ci ildə Nizami Gəncəvinin 800 illik yübreyinin keçirilməsinin təntənəli şəkildə qeyd olunması haqqında sərəncam verilir, qərarlar qəbul edilir. Və bizim bugün içərisində olduğumuz Nizami Muzeydə məhz həmin zamanlarda dahi şairin 800 illik yübreyi illərində açılmasının istifadəyə verilməsinə qərar verildi. Və 1945-ci ildə müharibənin ağır illəri, ağır dövrü bildikdən sonra Nizami Muzeyi insanların üstünə qapılarını açdı. Bu, bizim Nizami Gəncəvi yaradıcılığından, dövründən bəhs edən bu zalımızda olan eşyaların çoxusu da bu səbəbdən 1941-ci ilə aiddir onların tarixi. Hətta vaxtı ilə Nizami Gəncəvinin məhz bu yübreyinin qeyd olunması məqsədi ilə bir çox tədbirlər keçirilirdi, bir çox konferanslar işə başlamışdı. Və həmin o dövrkü tədbirlər içərisində Nizami obrazının parfetini yaradılması haqqında müsabiqə də keçirildi. Və bu müsabiqədə Azərbaycan görkəmli rəssamı Qəzəbər Xalıqovun yaratdığı, gördüyünüz bu Nizami portreti ikinci yerə layiq görüldü. Və tədqiqatlar, mənbələr söylüyor ki, bu müsabiqədə heç bir Nizami portreti birinci yerə layiq görünməmişdir. Qeyd etdiyim kimi, bizim zamanımızda şairin 1941-ci illərdə yübreyi ərəfəsində hazırlanmış bir çox işlər, sənətkarlıq nümunələri, xalılar, tablolar nümayiş olunur. Və Nizami yaradıcılığının həqiqətən 5 xəzinəsi sayılan 5 məsnəvi əsasında doğulan süjetli xalıları burada görürsünüz. Nizami qələminə məxsus olan daha bir məsnəvi isə Xosrov Şirin əsəridir. Və bu əsər Atabəy hökmdarı Qızıl Arslanın istəyi ilə qələmə alınmış bir poemaydı. Gördüyünüz bu xalıda yenə də 1941-ci ildə toxunulmuşdur və üzərində biz Xosrov Şirin əsərinin aparıcı əsas qəhrəmanlarından olan Fərhadı görürük. Fərhadın Şirinin eşqi ilə Bisitun dağını yarması səhnəsi bu xalçanın üzərində təsvir olunmuşdur. Şairin xəmsəsinə daxil olan 4-cü əsər isə 7 gözəl poemasıdır. 7 gözəl poeması çox zəngin, çox əhatəli, şaxəli bir sujetə malikdir. Lakin bu əsərin içərisində Azərbaycan oxucusuna məlum olan yaddaşlarda yer qoyan daha bir epizod var. Bu da əsərin qəhrəmanı Bəhram Şahın kənizi Fitnə ilə orada olarkən, Ceyran oğunda olarkən olan hekayətdir. Və bu xalçanın üzərində də Bəhram Şah, yenə də kənizi Fitnə və Ceyran ovu təsvir olunur. Görüşünün əsas xüsusiyyətləri olan humanizm, qadına yüksək qiymət, hörmət və yaxud da insana yüksək qiymət verilməsi, haqqın, ədalətin qələbə çalması şairin bütün əsərlərində müxtəlif formalarda öz əksini tapır. Həmçinin 7 gözəl əsərində xüsusən Bəhram Şahla Fitnə obrazının təsvir olunduğu epizodda da biz bu ideyanın həllini görürük. Xüsusilə qadına yüksək qiymət verilməsi, qadının da cəmiyyətdə ağıllı, cəsarətli, qorxmaz bir insan olması, bir varlıq olması Nizami Gəncəvi yaradıcılığının aparıcı xüsusiyyətlərindən biridir. Və belə qəhrəman qadın obrazlarından biri də 7 gözəl əsərinin Fitnə obrazıdır. Qadın azadlığı və ümumiyyətlə qadına yüksək qiymət verilməsi qeyd etdiyimiz kimi onun bir çox əsərlərində var. Amma biz indi hal-hazırda İskəndər Namə əsərinə həsr olunmuş sujetli xalçanın qarşısındayıq. Və bu xalıda da əsərin qəhrəmanları verilir. Makedoniya hökmdarı İskəndər və Bərdə hökmdarı Nüşabə, Sərkərdə hökmdar Nüşabəni görürük bu xalçanın üzərində. Nüşabə də Nizami yaradıcılığında cəsarəti ilə, qorxmazlığı, ağlı, tədbirliyi ilə seçilən qadın obrazlardan biridir.